Baxışeş Paşayev 1 may 1936-cı ildə Ağdam rayonunun Əhmədavar kəndində doğulmuşdur. Burada məktəbi bitirdikdən sonra kənd təsərrifatı texnikumuna daxil olmuşdur. 1988-ci illərdə Qarabağda vəziyyət pisləşəndən, Əli və Bəxtiyar qətllə yetiriləndən sonra Baxışeş xalq hərəkatına qoşulmuşdur. Daha sonra həyatını cəphə ilə bağlayan Baxşiş döyüşçülərə silah sursat çatdırmış, dinc sakinlərin təhlükəsizliyi üçün həyata bahasına risklər etmişdi. Baxşiş Qaraqay müdafiə şahinləri dəstəsinin ən fəal üzvlərindən biri olmuşdu. Xramord kəndinin erməni təcavüzkarlarından təmizlənməsində xüsusi ilə fərqlənmişdi. Ağsaqqal dəqəbilə tanınan Baxşiş Peşəkar atıcı olduğundan quldurların xeyli canlı qüvvəsini məhv etmişdir. Dəfələrlə Xanabad, Naqçivanlı, Aran zəmin kəndlərinə kəşfiyyata getmişdir. 1992-ci il Xocalı fəciəti zamanı onlarla din sakini xilas etmişdir. 1992-ci il iyul ayının 12-də Erməni işğalçıları Xanabad kəndinə böyük qüvvə ilə hücuma keçmişdilər. Rex hücumla döyüşçülərimiz başda Bəxşəyiş Paşayev olmaqla düşmənin 7 postunu ələ keçirmiş, amma qəfil atılan düşmən gülləsi vətənimizin bucası Rövladının həyatına son qoymuşdu. O döyüş meydanında qəhrəmancasına həlak olmuşdu. 56 yaşında rəhmətə gedən şəhidimiz Ağdam rayonu Şəhidlər xiyabanında dəfn olunmuşdu.